mübarizə barəsində, istəyir sürət barəsində, hər iki komanda həqiqətən sürətdən bol-bol mübarizəli bir futbol istəyir. Rəqibə aid nə demək istəyirəm? Rəqib Azərbaycanda bəlkə yeganə komandadır, həm komandalı oyun, həm güc futbolunu tətbiq edən. Onlara gələcəkdə də uğurlar arzu edirəm. Tələbə ilə təbrik edirəm. Öz oyunumuza qalsa, məğlubiyyət var, xalı tezi, amma qələbəmiz bir namadadır ki, cavanlarımız təcrübə edir, hər oyunun var. Və inanıram ki, qələbə çox gözləməkdir, olun, öyrənilmiş olun qalda. Qələbə bu yaxınlarda gəlməlidir inşallah. Avala əzmkarlığı istəyir, onun təcrübəsi günləri cavanlarımız arasında həm yaşı da olsa da, amma onun təcrübəsi daha çoxdur. Gələcəyinə də belə deyilmək, müddəmiz böyük ağırlıq. Kazım həqiqətən də günləri oyunu çox günləri. Belə davamiyyətlə inanıram ki,